Ad günüm mübarək, vaxtsız ölənim. Yenə mən gəlmişəm məzarın üstə. Lal dinməz dayanma qarşıla məni. Sarılaraq boynuma dur nə seçsə. Gözlərin gülərdi təbəssüm dolu. Nə aldın sualım verəndə mənə? O sual verilsə aciz qalardım. Nə deyim? Qərənfil almışam sənə. Niyə danışmırsan, niyə dinmirsən? Uşaqlıq eləmə, qulaq az sözə. Havada şaxta var, külək təsir. Bura soyuqdur, gedəyirmi sən? İlahi deyəsən dəl olmuşam. Nədir danışdıran məzarla məni? Bağışla bir ildən bir gəlirəm mən. İndi getməliyəm, tək qoyub səni.